Qırmızı Bazar ərazisinin Azərbaycan Silahlı Qüvvələrinin nəzarəti altına keçməsi üçün danışıqlar gedir. Bu sözləri Ermənistanın Strateji Araşdırmalar Mərkəzinin rəhbəri Grant Məlik Şahnazaryan bildirib. Bir ay əvvəl xəbərdarlıq etdim ki, bu kəndi nəzarətdə saxlamaq lazımdır. Amma artıq gecdir. Bu torpaqların Azərbaycana verilməsi işlərinə artıq start verilib. Bundan başqa, yaxın vaxtlarda Kəlbəcər rayonunun bütün ərazisi Azərbaycan tərəfinə təhvil veriləcək deyə erməni ekspert bildirib. Qeyd edək ki, 1991-ci ildə Milli Məclis Ağdərə rayonunu ləğv edərək onun ərazisini Tərtər, Ağdam və Kəlbəcər rayonlarına verib. Beləliklə, Kəlbəcərin ərazisi 3000 kvadrat kilometrə çatıb. Ancaq Kəlbəcər rayonu hazırda Sovet dövründəki inzibati ərazi sərhədlərində, yəni 1936 kvadrat kilometr boşaldılıb.